Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməl də ürəyinizdə axışına çəkməlidir, əzizlər. Əziz dostlar, hal-hazırda biz 2 gündür bu mövzuda həm Atabəy 19 da Türk Ocağının Facebook qrupunda və həm də Facebook vasitəsilə bu gün açıqlama vermək istəyirik. Bu bizim təbii ki hədəflərimizə imkan verən bir hadisədir. Bilirsiniz ki, 7 iyun Azərbaycan tarixi üçün, Türk tarixi üçün çox əlamətdar bir gündür. Türk dünyasında ilk dəfə olaraq prezidentimizi seçən xalq Azərbaycan türkləri olub. Məhz Əbülfəz Elçi bəy prezident seçiləndən sonra ilk dəfə olaraq ölkəyə səfəri məhz Ankara'ya, Türkiyə Cumhuriyyətinin paytaxtı Ankara'ya olmuşdu. Oktyabr ayında keçirilən Türk dövlətlərin ilk zirvə görüşündə iştirak edərkən Turana gedən yolun məhz bütöv Azərbaycandan keçir mesajını vermişdi. Həmin dövrdə Qarabağın xilas yolu Təbrizdən keçir mesajını vermişdi. Və bu üçüncü mesaj isə Türkiyə Cumhuriyyətinin qurucusu və önləri xilaskarı Mustafa Kemal Atatürk'ün Anıt Kabirdə məzarını ziyarət edərkən, mavzeleyini ziyarət edərkən xatirə kitabında sənin komutanın, sənin əskərin Elçibəy yazaraq Mustafa Kemal Atatürk'ə böyük bir saygısını və hörmətini göstərmişdi. Əbülfəz Elçibəy təbii ki böyük siyasiyyəçi, böyük tarixçi, böyük ideoloq və böyük filosof hesab edirik və Azərbaycan tarixi üçün, Türk tarixi üçün çox müsbət xidmətləri olan, çox uğurlu xidmətləri olan bir insan. Bugün Azərbaycan dövləti çox tarixi bir missiyanı yerinə yetirdi. Qarabağımızı həm işğaldan azad elədi, həm Qazaxın 7 kəndi, 4 kəndinin sərhədlərini müəyyənləşdirdi və Qafqaz evi ideyası gerçəkləşdi, həm də Azərbaycan Türk Dövlətlər Birliyinin Parlament Assambleyasını təsis elədi. Məhz Azərbaycan xalqı ilk dəfə olaraq Nadir Şah Əfşardan sonra, Şah İsmail Xətaydan sonra, Midya İmperiyasından sonra, Atabəylər Dövlətindən sonra və Qacarlar Dövlətindən sonra Azərbaycan Türk tarixinə çox qızıl hərflərlə yazılan, Məhəmməd Əmir Əsulzadədən sonra Türk tarixinə qızıl hərflərlə yazılan bir imzaya imza atdı. Əslində, bu bizim Kitab-ı Dədə Qorqud dastanımızda 12 Oğuz boylarının həyata keçirdiyi bir atalıq missiyasını saymaq olar. Əlbəttə, bu bizim Türk tariximiz üçün şərəfli və ləyaqətli bir günlərdən biri idi və xüsusilə Türkiyə Cumhuriyyətinin bu prosesdə Azərbaycana dəstək verməsi və Türkiyə Cumhuriyyətinin Böyük Millət Məclisinin bu işdə iştirakı, o cümlədən digər ölkələrin, xüsusilə Mərkəzi Asiya ölkələrin, Türkistanın bu işə dəstək verməsi də və Avropa İttifaqında yalnız özünü Hunların varisi sayan Macaristanın da bu işə qoşulması, o cümlədən 70-ci ildə böyük Kıbrıs Barış Hərəkatını həyata keçirən həyata keçirilərək 1983-cü ildə qurulan və xüsusilə Rauf Denktaş tərəfindən əsası qoyulan Şimali Kipir Türk Cumhuriyyətinin bu Parlament Assambleyasında gələcəkdə üzv olacaq bir ölkə kimi Azərbaycana gəlməsi və parlamentimizin sədri Sahibə Qafarova ilə və ölkə prezidentimiz İlham Əliyev ilə görüşü tarixi bir hadisədir. Çox təəssüf ki, demokratik ölkələr və ən başda Amerika Birləşmiş Ştatları, digər ölkələrdə fəaliyyət göstərən azərbaycanlı soydaşlarımız və azərbaycanlı mətbuat nümayəndələrimiz bu hadisəni, bu tarixi hadisəni nəinki qiymətləndirdi və buna belə dəstək vermədilər. Əslində, Azərbaycan xalqı şərəflə və ləyaqətlə özünün 18-20-ci illərdə 92-93-cü illərdə qurduğu demokratiyanı məhz Türk dövlətlərində daşıdı. Əlbəttə ki,
Türkiye Cumhuriyeti'nin, Macaristan'ın ve Şimali Kipr Türk Cumhuriyeti'nin demokratik değerlere söykenerek hakimiyetini kurması, bu birliğin de güclənməsinə və bu birliğin inkişafına böyük mənada təkan verəcək. Çox təəssüflər olsun ki, bugün Türk Dövlətlər Birliyinin Türkistanda olan ölkələr yalnız Qırğızıstan istisna olmaqla digər ölkələrin avtoritar rejimlər qurması, seçkilərin saxtakarlıqla keçirilməsi və diktaturanın güclənməsi səbəbindən bu ölkələr Azərbaycan qədər, Türkiyə qədər demokratik ənənələri yoxdur. Bu danılmaz bir faktdır. Çünki Əbülfəz Elçi bəy və təbii ki, Mustafa Kemal Atatürk bu cümhuriyyəti məhz hüquqi bir dövlətə, demokratik dəyərlərə söykənərək bir ölkəyə çevirmiş və ölkə qurmuşdur. Əlbəttə ki, biz şübhə etmirik ki, bu birliyin bəzən insanlar narahatçılıqla, xüsusilə Avropa inteqrasiyanı dəstəkləyən siyasi partiyalar və xaricdə fəaliyyət göstərən Azərbaycanlı soydaşlarımızın yaratmış olduğu medialar və qeyri-hökumət təşkilatları bunu dəstəkləmədilər və mən bunu birmənalı şəkildə qınayıram. Hər halda bu birlikdə demokratik ölkələr arasında Macaristanın və Türkiyə Cumhuriyyətinin və Şimali Kipr Türk Cumhuriyyətinin bu birliyə qoşulması, bu birliyin güclənməsinə, bu birliyin siyasi mənada Avropa Şurası qədər güclü bir tərəfdaş və iqtisadi və siyasi hərbi bir birliyə, mədəni birliyə əsaslanacağına söykənir. Və Avropa İttifaqının birliyindən fərqli olaraq burada akademiyanın, Türk soyun fəaliyyət göstərməsi bu birliyin fərqi olduğunu göstərir. Bu birliyin tarixi köklərimizə, məsələn, Türk fəlsəfəsinə söykənir. Bilirsiniz ki, Türk fəlsəfəsinə görə, Kitab-ı Dədə Qorqud dastanına görə, Oğuz xan dastanına görə, Oğuz xanı, Oğuz boyları məhz boylara, soy ağaclarına və ataya strukturuna bölünür. Yəni, törə məhz bu struktura əsasən qurulur. Və xüsusilə dövlətlər qurularkən bu sütunlara əsasən qurulur. Necə ki, Avropa ölkələri, xüsusilə Fransız filosoflarının irəli sürdüyü və Roma hüquq sisteminin irəli sürdüyü və Montesquieu-nun irəli sürdüyü fəlsəfəyə dayanaraq və xüsusilə antik Yunan filosoflarının irəli sürdüyü fəlsəfəyə dayanaraq qanunvericilik icra edici məhkəmə strukturuna əsaslanan Anglo-Sakson idarəetmə sistemi məhz Avropa İttifaqı üzv ölkələrinin təməlləridir. Amma bunu ittifaq halında, bir birlik halında, məsələn, orada müxtəlif qeyri-hökumət təşkilatları var. Məsələn, Human Rights Watch, Amnesty International, Sərhədsiz Repertuarlar Cəmiyyəti və yaxud da müəyyən yardım fondları var ki, sırf bu ölkələr Amerika Birləşmiş Ştatlarına bağlı, Amerika Birləşmiş Ştatlarının mərkəzli bir beynəlxalq təşkilatlardır. IMF, NATO, ISESCO, UNESCO, BMT və bu Davos, bu forumlar Amerika Birləşmiş Ştatları mərkəzli bir birliklərdir. Və təbii ki, Amerika Birləşmiş Ştatlarının həm respublikaçılar, həm demokratlar tərəfindən bir struktur, iki strukturlu bir sistem var. Və təbii ki, Türk Şurasının Parlament Assambleyası əgər Azərbaycanda təşkil edirsə, Azərbaycanda ilk plenar iclasını təşkil edirsə və ölkə prezidentimizə Qarabağı işğaldan azad eləyən Müzəffər ordumuzun Ali Baş Komandanı Cənab Prezidentlə görüşürsə, bu böyük bir mənada mesajdır. Bilirsiniz ki, Şah İsmayıl Xətai kimi, Nadir Şah Əfşar kimi və Kiyaskar kimi Türk boylarını, Türk tayfalarını birləşdirdiyi kimi İlham Əliyev də bugün Türk cümhuriyyətlərini bir araya gətirəcək təcrübəyə, iqtisadi belə deyək, imkanlara malikdir. Cənab Prezident Türk Şurasının Parlament Assambleyasının görüşündə xüsusi vurğuladı ki, bu ölkələri investisiyalarını Heydər Əliyev fondu hesabına özü həyata keçirəcək və müəyyən ehtiyat fondları
köçürüləcək və bu birliklər böyük mənada sərmayələrə həsr olunacaq. Məsələn, bu birliklər müxtəlif tədbirlər həyata keçirir. Məsələn, Şuşada teatr festivalı həyata keçirildi, Bakıda da keçirildi. Müxtəlif, məsələn, forumlar keçirildi. Hüquqi kollegial vəkillər kollegiyası quruldu və yaxud da müxtəlif mədəni tədbirlərin keçirilməsi, aşıq festivallarının keçirilməsi, film festivallarının keçirilməsi, qısa film festivalı keçirildi. Yəni bu tipli tədbirlər də Türk dövlətlər birliyinə, hətta deyilənə görə prezident görüşdə bunu xüsusi vurğuladı ki, Macarıstan da Qarabağda bir məktəb həyata keçirəcək, necə ki Qırğızstan Ulubəy məktəbini tikintisində Qırğızstan özü investor olaraq iştirak eləyir. Təbii ki, demokratik ölkə olan bir Qırğızstanda bu işi həyata keçirməsi böyük mənada üstünlüyüdür. Təbii ki, avtoritar ölkələrdən olan Türkmənistan, Özbəkistan, Qazaxıstan, təbii ki, Qazaxıstanda yarı demokratiya var və çünki hakimiyyət dəyişdi və orada Tokayev prezident səlahiyyətlərini icra eləyir. Hər halda istəyərdik ki, demokratik ölkələr arasında Ukrayna, Gürcüstan, Cənubi Koreya, çünki bunlar tarixən türk torpaqları olub, Osmanlı ərazisində olub. Məsələn, Moldova Respublikası demokratik ölkədir və bugün Avropaya inteqrasiya etmək istəyir. Və yaxud da uzağa getməyək, deyək ki, Rumuniya Respublikası Avropa İttifaqının və NATO-nun üzvüdür. Bu ölkə də türk birliyinə qoşula bilər. Yəni, bu birlik müxtəlif Şərqi Avropa ölkələrinin, Osmanlının tərkibində olmuş, Hunların tərkibində olmuş ölkələri də əhatə eləyə bilər və yaxud da uzaq şərq ölkələrini bu birliyə yarada bilər. Məsələn, Yaponiyada bu birliyə qoşula bilər, çünki Yaponlar da etnik etibarilə tarixən Manqolların, Çingiz xanın, Temurlərin və Göytürklərin hakimiyyəti altında olublar və orada da müəyyən modelləri də təbii ki, demokratik ol. Mən bir daha demək istəyirəm. Bugün dünyada demokratiyanın Anglo-Sakson germanların və yaxud da fransızların, frankların demokratik idarəçilik sisteminə qovuşmasının bir səbəbi də təbii ki, türklərin ədalətli imperiyalar qurması səbəbindən olub. Hər halda biz Göytürklərin toy sistemi və yaxud da Nadir Şah Əfşarın qurduğu qurultay sistemi və yaxud da Səlçukların, Osmanlıların qurduğu bəylik və bəylərbəylik sistemi bütövlükdə bu parlamentarizm ənənəsini türklərdən gəldiyini bir daha sübut edir. Çünki bu gün Azərbaycan xalqı və Azərbaycan türkləri Əbfəz Elçi bəyin dediyi kimi türklərin altın dövrüdür və türklərin altın körpüsüdür və bütün mədəniyyət də buradan gəlib köç edib. Bilirsiniz ki, Midiyanın tərkibində olan Saklar, Skiflər, Kimer, Lubilər, Kutilər, Turukkilər burada yaşayıblar və onlar sonradan müxtəlif dövlətlər qurublar. Məsələn, Göytürk dövləti qurulub və yaxud da deyək ki, Qaraxanilər dövləti qurulub, Səlçuklar dövləti qurulub, Manqol dövləti qurulub, Temurlar dövləti qurulub, Xarizmşahlar dövləti qurulub, Qəznəvilər dövləti qurulub. Yəni, biz saymaqla bitməz. Yəni, bizim tariximiz 10 min ilə yaxın bir tarixi ənənəmiz var. Mən də hər halda bunu tam səmimiyyətlə deyirəm ki, biz də Avropa inteqrasiya etmək üçün müəyyən dərəcədə bu birliyi gücləndirməliyik. Çünki bu birlik də Avropa inteqrasiya etməyimiz üçün bir körpü rolunda çıxış edə bilər. Çünki bu regional bir birlikdir, mən səmimiyyətlə deyirəm. Avropa ölkələri qətiyyən Türk birliyinin qurulmasına qarşı deyil. Ən başda Böyük-Britaniya bu prosesə qarşı deyil. Ukrayna bu işə qarşı deyil, Moldova bu işə qarşı deyil, Rumuniya bu işə qarşı deyil, Serblər bu işə qarşı deyil, Xorvatlar bu işə qarşı deyil. Yəni, Azərbaycanla əməkdaşlıq edən ölkələr qətiyyən bu birliyə qarşı deyil. Fransa da bu birliyə qarşı deyil, Almaniya da bu birliyə qarşı deyil. Çünki, baxın, bugün Fransa tarixən bizim qurucu babalarımızın təhsil almasına, onların Azərbaycan mədəniyyət günlərinin keçirilməsi, məsələn, Heydər Əliyev Fondu, hörmətli vitse prezidentimiz Mehriban xanım Əliyeva bir çox bərpa olunan tarixi abidələrin, Fransada tarixi abidələrin bərpa olunmasında iştirak etməsinə imkan verib. Bilirsiniz ki, Sarkozinin prezidentlik dövründə vitse prezidentimizə Fəxri Legion ordeni verilib.
Və bilirsiniz ki, Azərbaycanda Fransa liseyləri vaxtilə fəaliyyət göstərib. Və Almaniyanın özündə müxtəlif millətçi birliklər, təşkilatlar var. Məsələn, ülkə ocaqlarına bağlı olan, İttihat Tərəqqi, Jön Türklərə aid olan. Məsələn, Jön Türklər hərəkatı məhz Fransada yaranıb. O birlikdə Turana xidmət eləyən və Turan birliyinə əsaslanan bir birlik olub. Yəni, bu gün demokratik ölkələrin heç biri Türk birliyindən narahat deyil və Türk birliyini qarşı deyil. Yəni, bir stereotip insanlara yaradıb. Bugün Türk birliyinə hansı dövlətlər qarşıdır? Rusiya Federasiyası, İran İslam Respublikası, Çin Xalq Respublikasıdır. Bu ölkələr də avtoritar, totalitar, diktatura ilə idarə olunan ölkələrdir. Yəni, diktatura ilə idarə olunan ölkələr qətiyyən Türk birliyini istəmir, Turanı istəmir və tarixən də biz bunu şahid olmuşuq. Məsələn, Rusiya KGB-si və Rusiya DTK-sı, Rusiya xüsusi xidmət orqanları 1937-ci ildə bir çox repressiyalar edib. Hətta Stalin kimi vəhşi, qəddar bir diktator, kommunist bir diktator və bir həbsxanada oğurluq eləyən bir adam Kırım tatarlarına sürgünlər edib və Kırım torpaqlarında işğal siyasətini yürüdüb. Bu gün də Putin kimi terrorçu və Putin kimi bir avtoritar bir lider, diktator Kırım tatarlarına zülm eləyir və Kırım tatarlarının hüquqlarını tapdalayır. Ukraynanın torpaqlarını işğal edir. Gürcüstanın Abxaziya və Cənubi Osetiya ərazilərini işğal edib. Hətta Gürcüstanın bugün elə bir hakimiyyət qurub ki, Gürcüstanda yaşayan azərbaycanlılar zülm görürlər, diktatura görürlər, bir avtoritar bir hökumət, avtoritar bir hakimiyyət görürlər. İnsanlar bugün cana doyublar, insanlar buna etiraz edirlər, hər gün miting edirlər və xarici agentura ilə bağlı bədnam parlamentin qərarına etiraz edirlər. Kimlər eləyir bunu? Qarapapaq türklərimiz, Borçalı türklərimiz edirlər. Demokratiyanı istəyən, demokratiya yolu ilə irəliləyən ölkələr heç biri Türk birliyinə qarşı deyil. Bu yanlış bir rəydir və çox təəssüflənirəm ki, Azərbaycanın Sovet elitası, Sovet İttifaqını dəstəkləyən Rusun tulaları Yeni Kaledoniyaya dəstək verir. Yeni Kaledoniyanın üzərində Azərbaycan bayrağımızı dalğalandırır. Bu biabırçılıqdır, bu rəzillikdir. Çünki koloniya deyil, Yeni Kaledoniya. Yeni Kaledoniya Fransanın tərkibində olan, Fransanın qanunlarını qəbul edən bir ölkədir və Normandiya olsun, Korsika olsun, bunlar Fransanın konstitusiyasına görə unitar bir respublikanın tərkibində olan bir ölkədir və Əlcəzairlər də bir neçəsi görürsünüz ki, fransızca könüllü şəkildə danışırlar. Yəni, bu gün Avropa ölkələrinin heç biri koloniya siyasəti yürütmür. Bu yanlış bir rəydir. Biz Türk yurdu, biz Ərəb deyilik. Biz hansısa bir Ərəb ölkələrinin yaratmış olduğu qoşulmama hərəkatından çıxmalıyıq. Bunu qəti şəkildə bildirirəm. Rusiyanın yaratmış olduğu MDB-dən çıxmalıyıq. Bizə lazım deyil o birliklər. Təəssüflər olsun ki, Sovet nəsli, Sovet İttifaqının Rusun tulaları, Rusun agenturası bizim dövlət orqanlarımıza sızaraq, dövlətimizə xəyanət edir, xalqımıza xəyanət edir və bu insanlar tərtər cinayətini törədir, seçkiləri saxtalaşdırır, insanları döydürür, insanları represiya eləyir, mətbuat nümayəndələrimizi hüquqlarını məhdudlaşdırır, onları həbs elətdirir. Putin rejimi, Putin'in avtoritar rejimi Türk xalqlarına zülm eləyir. Türkiyə kimi bir demokratik bir ölkənin ərazisində Kürdistan dövləti qurdurur. Bu biabırçılıqdır və bu bizim birliyimizə, Turan birliyimizə qarşı qəsdir. Bugün Rusun tulaları, Putin'in tərəfdarları özünü guya Turancı adlandırır, gözünü Osmanlının torunuyum deyən o beyni yumuş insanlar Avropaya belə deyək, işğalçı gözü ilə baxırlar. Mustafa Kemal Atatürk'dən ağıllısınız mı? Mustafa Kemal Atatürk Cumhuriyeti quranda, Məhəmməd Əmir Rəsulzadə kimi Cumhuriyet quranda Avropanın idarəçilik sistemini, parlamentarizm ənənəsini, hüquq sistemini gətirdi və dini dövlətdən ayırdı. Xilafəti ləğv elədi, səltənəti ləğv elədi. Və bu qədər zehniyyəti boşalmış, zehni Azərbaycanın üç rəngli bayrağına bir hörmətiniz, ləyaqətiniz, namusunuz, bayrağımız bizim namusumuzdur, onun uğrunda şəhidlər vermişik. Birinci Qarabağ müharibəsində, ikinci Qarabağ müharibəsində. Bəli, bizim Ali Başkomandanımız bunu fəxrlə
Biz də fəxrlə deyirik və prezidentimizlə qürur duyuruq. Bu gün sevinirik ki, bu cür savadlı, dünya görüşlü, müasir Avropa təfəkkürünə sahib Azərbaycan xalqının Avropa standartlarına cavab verən bir məmləkətə çevirdiyinə görə, Azərbaycanda Avropa Yenidən Qurba İnkişaf Bankının hesabına və QUAM üzvü kimi Azərbaycan Gürcüstanla da dostu, Ukraynayla da dostu, Moldova ilə dostudur. Həccə Heydər Əliyev Fondu Ukrayna uşaqlarına, müharibədə əziyyət çəkən uşaqlara nə qədər kömək eləyib. Bizim icra hakimiyyətimiz sağ olsun Ukraynada müharibədə əziyyət çəkən ölkəyə yardım eləyib. Zelenski ilə nə qədər çox isti bir münasibət var cənab prezidentimizlə, İlham Əliyevlə. Çünki qalib bir ölkənin prezidenti bu bölgədə etnik münaqişəyə son qoydu və Rus qoşunlarını Azərbaycan torpaqlarından iti qovan kimi qovaladı. Biz inanırıq ki, Ukrayna xalqı da, uşaqlar Ukrayna xalqı da bu Azərbaycanın qələbəsinə, 44 günün zəfərinə uyğun bir qələbəsini yaşayacaq. Biz buna səmimi qəlbdən inanırıq. Və bir daha demək istəyirəm, o özünü Avropanı söyən, özünü Turancı adlandıran o saxtakar, ikiyüzlü, riyakar, Rusun tulaları, İranın tulaları bilsinlər, qansınlar ki, bugün Türk xalqını tarix boyu işğal edən, düşmənçilik eləyən, bugün Uyğur türklərini zülm eləyən, Tatarlara zülm eləyən, Çeçenlərə zülm eləyən, Başqırtlara zülm eləyən, Azərbaycan türklərini ölkəni korrupsiyaya, ölkədə seçki saxtakarlığı həyata keçirən Kreml Rusiyadır və bunu açıq-aşkar Çindir və İrandır. Baxın, İranda Azərbaycan türklərini, orada yaşayan digər türklərə zülm eləyirlər. Məktəbləri yoxdur. Amma görün, İranda ermənilərin, kürdlərin məktəbləri var. Hətta onların parlamentdə, əncüməndə söz sahibidirlər. Bu biabırçılıqdır, bu beynəlxalq hüququn tapdalanmasıdır. Bir teokratik bir dövlət, bir avtoritar bir dövlət gəlib Türk xalqlarına zülm eləyir, Türk xalqlarına əziyyət verir. Mən inanıram ki, bu Türk birliyi, Türk parlamenti bu işlərin öhdəsindən çox uğurla gələcək. Və bu məsələlər qapalı masalar arasında da olsa müzakirə ediləcək, bu məsələlər həll olunacaq. Biz bu birliyə çox güvənirik. Çünki bu birliyi xəyal edirdik. 90-cı illərdə Əfvəz Elçi və Heydər Əliyev, ulu öndərimiz Heydər Əliyev bir millət, iki dövlət deyərək böyük enerji layihələri ilə Avropa ölkələrinə bizə dost elədi, müttəfiq elədi. Bizim iqtisadi cəhətdən güclənməmizdə, rifahımızın yaxşılaşmasında, yeni iş yerlərin yaradılmasında Azərbaycan bu illər ərzində çox uğurlu beynəlxalq layihələr həyata keçirdi. Azərbaycan çox qürurla deyirik ki, COP29 BMT-nin ən aparıcı təşkilatlardan biri olan BMT-nin İqlim Dəyişikliyi Forumuna Azərbaycan ev sahibliyi edəcək. Bu bizim qürur mənbəyimizdir. Baxın, Azərbaycan bir çox idman sahəsində Avropa çempionu, Olimpiya çempionu oldu. Avropa oyunlarının ev sahibliyi elədi. Formula 1 yarışlarını Türk dünyasında tək Azərbaycan türkləridir ki, bunu hər il keçirir. Azərbaycan özünün Avropa ailəsinin bir üzvü eləyib. Bizim Sovetlər dövründə belə əsarətdə yaşadığımız dövrdə Rafiq Babayev, Üzeyir Hacıbəyov, Vaqif Musavazadə, Cahangir Cahangirov, Qara Qarayev, bizim böyük musiqiçilərimiz, böyük bəstəkarlarımız yetişdi. Azərbaycan konservatoriya yaratdı. Türk dünyasında iki dəfə konservatoriya yaratdı. Operetta yaratdı, opera yaratdı, caz musiqisini yaratdı. 60-cı ildə Eldar Mansurov rock musiqisini, rock qrupunu yaratdı. Hətta 90-cı illərdə Experiment OK-in davamı olaraq Yuxu qrupu yarandı. Bir çox rock qrupları yarandı. Və Azərbaycanda İsvar Sarapski kimi, Vaqif Mustafazadə kimi, Əzizə Mustafazadə kimi, Rafiq Babayev kimi, Tofiq Quliyev kimi, Fikrət Əmirov kimi, Arif Məlikov kimi və yaxud da Arif Məlikov dünyada balet, Türk xalqının baletini yaratdı. Türk dastanlarına söykənən bir balet yaratdı. Cavanşir Quliyev bir hərbi marşı yaratdı. Türk xalqlarının ilk hərbi marşını yaratdı. Biz bundan qürurlanırıq, biz bundan qürur duyuruq. Və ona görə də Əhməd Cavadların, Mikayıl Müşfiqlərin, Hüseyin Cavidlərin güllələnməsi, sürgünə göndərilməsi, Salman Mümtazların, Yusuf Bəkçəmənzəminlilərin, Cəfər Cabbarların əziz xatirəsi bizim üçün əzizdir. Çünki onların da ən böyük xəyalı Türk birliyi idi.
Turan idi. Və bu gün biz fəxrlə biz bunları dilə gətiririk və bunu paylaşırıq. Bəzən Türkiyə mediası bunu qıcıqla qarşılayır. Niyə? Çünki Türkiyədə həm qərb mədəniyyəti, həm şərq mədəniyyəti bir tabu halına gəlib. Türkiyədəki müxalifət daha çox qərb mədəniyyətini, belə deyək də, tərifləməklə məşğuldur. Türkiyədəki hökumət tamamilə İslam mədəniyyətinin, Ərəb mədəniyyətinin, Fars mədəniyyətinin təsiri altında Türk mədəniyyətini tamamilə sıxışdırmaq, Türk xalqının kökünü qoparmaq cəhdləri var. Nə yaxşı ki, Atabəy 19 Türk ocaqlı Azərbaycanda Atabəy olaraq mən bu işləri çalışıram ki, işıqlandırım, təbliğ edim və nə qədər mənim üzərimə gəlirlər. Hətta baxın, biz Azərbaycan və Türkiyədə çəkilən filmlərin bir müqayisəli təhlilini edirik, müəyyən sosial mövzularla bağlı filmlər edirik. Biz bununla təlqin edirik ki, bizim millət, bizim Türk milləti müasir, çağdaş Avropa mədəniyyətinin, Avropa dəyərlərini tam mənimsəmiş bir ölkədir. 60-cı illərdə Ulduz filmində siz baxın, bir rock and roll janrında bir rəqs nümayiş olunur və yaxud da bizim Uşaqlığın Son Gecəsi filmində bir səhnədə bir qərb musiqisi var və yaxud da bizim o Türkiyədə tanınan bir komediya ustası rəhmətlik Kemal Sunal'ın ən sonuncu çəkildiyi propaganda filmində siz bir səhnədə 50-ci ildə 60-cı illərdə məhz Amerikanın bir cazına belə deyə blues janrında bir musiqini ifasını eşidə bilərsiniz. Yəni bütövlükdə dünyada qərb mədəniyyətini Türk mədəniyyətinə çevirən tək xalqlarından biri məhz Azərbaycan və Türkiyədir. Müasir bir respublikaçılıq, müasir bir demokratiyanın, müasir parlamentarizm ənənəsini Türk törəsi ilə quran tək ölkələrdən biridir. Və bugün təəssüflər olsun ki, Türkistan coğrafiyası bu təcrübələri yeni-yeni öyrənir və bizim hesabımıza və biz Oğuzların hesabına Qıpçaqlar da bu mədəniyyəti qəbul edəcəklər və bilirsiniz ki, Azərbaycan xalqı özünün maddi mədəniyyət abidəsi ilə, memarlığı ilə, özünün riyazi elmi ilə, həndəsəsi ilə, özünün fəlsəfi dünya görüşü ilə Türkiyədən irəliyə gedib, Türkiyədən üstələyib və Əli bir Hüseynzadə kimi, Yusuf Akçura kimi, Ziya Gökalp kimi, Zəki Vəli Toğan kimi, Hüseyin Nihat Hacısız kimi, Əhməd Ağoğlu kimi, Bəxtiyar Vahabzadə kimi və yaxud Hüseyin Cavid kimi, Əhməd Cavad kimi bir çox filosofları dünyaya bəxş edib və Türk dünyasına bəxş edib. Biz bəzi hallarda Orta Asiya ölkələrində onların dilində özbəkcə, qırğızca, tatarca, başqırtca, çuvaşca və digər dilləri öyrənmək bizim boynumuzun borcudur və bu dilləri təbliğ eləmək boynumuzun borcudur. Bir şey də deyim dostlar. Bizim Azərbaycan dilində Götürk dərsliyi var və bu Götürkçə Orxan Yenisə əlifbasıdır və bu dərsliyi də biz gənc nəsilə həmişə təbliğ edirik. Bu Türkiyə Cumhuriyyətinin Kültür və Eğitim Bakanlığının dəstəyi ilə hər şey gələn Götürk dərsliyidir. Orxan Yenisə dərsliyi və Türkiyə Türkçəsində dərslikdir. Və bundan əlavə bilirsiniz ki, Qaraxanilər dövründə Orta Asiya türklərinin və Türkistanda dərc olunan Mahmud Kaşqayının Divanlıqlar Türk dərsliyidir ki, bu ensiklopediyasıdır ki, bu da əslində bir növ, təbii ki, bir lüğət rolunda çıxış edir. Və biz təbii ki, həm də müqəddəs kitablarımızı, Avestamızı və göstərməliyik və bu kitab da Türk xalqlarının ən qədim müqəddəs kitabıdır və bu kitabda bizim ibadətimizdir və biz bilirsiniz ki, Azərbaycan Xəzər hövzəsindən Fars körfəzindən Hind okeanına qədər yayılmış bir dindir və bu dinin əslində vətəni məhz odlar yurdu Azərbaycandır. Bilirsiniz ki, hər il 21 martda Novruz bayramı, Ercənəkon bayramı qeyd edilir və hər il bilirsiniz ki, Çərşənbə günləri keçirilir. Torpaq, su, hava çərşənbələri. Yəni bu dünyada dörd yaranan elementdən yaranan bir
təbiət hadisəsidir, təbiət bayramıdır. Bilirsiniz ki, türklərin ən çox qeyd elədiyi bayramlardan biri də Xızır Xəlles bayramıdır. Bu da bir növ mövsümi bayramlardan biridir. Bundan əlavə Sibirdə qeyd olunan Küldügin bayramı var ki, bu da soyuq iqlimdə tanrıçılıq inancının, tanrıçılıq dininin yaratmış olduğu bayramlardan, dini bayramlardan, təbiət bayramlardan biridir. Nardoğan bayramı da çox tez-tez qeyd olunan bir bayramdır. Bu bayram da təbii ki, qış mövsümündə Ayaz Atanın bizə vurğu elədiyi Yeni İl Milad bayramından alternativ olaraq qeyd olunan bir bayramdır. Bu daha çox Mərkəzi Asiya ölkələrindən daha çox qeyd edilən və Latın Amerikasında yaşayan türklərin, şaman türklərinin qeyd elədiyi, şamanların qeyd elədiyi bir dini bayramlardan biridir. Və nəhayət təbii ki, bizim ən çox qeyd elədiyimiz bayramlardan biri də təbii ki, Qızıl Çilə bayramıdır. Bu, Güney Azərbaycanların, o taylı Azərbaycanların daha çox qeyd elədiyi bir bayramdır. Yəni bu bayramları biz toplumumuza və Türk dövlətlərə, Türk xalqlara unutmamalıyıq və bizim bilirsiniz ki, Kitabı Dədə Qorqud dastanı və Manas dastanları Oğuz və Qıpçaqların, yəni Üçoxların və Bozoxların ən çox qeyd elədiyi bayramlardan biridir və bu bayramları da təntənəli şəkildə qeyd edirik və daha doğrusu bu dastanları təntənəli şəkildə təbliğ edirik və bu dastanları da hər zaman gənc nəslə ötürürük. Əslində bizim milli mənəvi dəyərlərimiz dediyimiz, bizim xalq ədəbiyyatımız, bizim milli bayramlarımız, yəni bayaq sadaladığım bayramlar bizim milli mənəvi dəyərlərimizdir. Biz Türk millətiyik, biz Türk xalqıyıq və təbii ki, bizim hüquqlarımız qorunmur və Çinlər tərəfindən, Farslar tərəfindən, Ruslar tərəfindən, Ermənilər tərəfindən, Ərəblər tərəfindən zülmə məruz qalır. Bu gün İraqda, Suriyada yaşayan türklər zülm görürlər. Ərəblər tərəfindən zülm görürlər, asimilyasiya görürlər və onlar mədəniyyətini, dilini itirmək təhlükəsi ilə, mədəniyyətini itirmək təhlükəsi ilə, dinini itirmək təhlükəsi ilə üz-üzə qalırlar. Bəzi hallarda sosial şəbəkədə yazırlar ki, axı qaqauzlar türk olmalarına baxmayaraq Xristian inancını, Xristian dini qəbul edirlər, Macarlar Xristiandırlar və yaxud da Azərbaycan başda olmaqla Türkistan və yaxud da Türkiyə Cumhuriyyəti, Şimali Kipr Türk Cumhuriyyəti tamamilə Rusiyada yaşayan türklərin bir çoxu, Çində yaşayan Uyğurların müsəlman türkləridir, müsəlman İslam dinini qəbul ediblər və yaxud da deyək ki, İsraildə yaşayan və Qubada yaşayan soydaşlarımız Dağ Yahudiləri türk olaraq Xəzər türkləridir və onlar müsəvilik dinini və Yahudilik dinini qəbul ediblər. Belə halları, hətta baxın, avarları da bəzən Xristian dininə mənsub toplum kimi qəbul edirlər. Gürcüstanda yaşayan, deyək ki, Borçalı türkləri və Qarapapaq türkləri var. Onlar da bilirsiniz ki, bəzən Xristian mədəniyyətinin təsiri altında olurlar. Buna baxmayaraq mən yenə deyirəm, bu dini, səmavi dinlərin təzyiqi, baskısı var və bu danılmaz bir faktor ki, bu barədə Asif Ata da, böyük filosofumuz Asif Ata da bunu açıq şəkildə fikirlərini bildirmişdi. Amma biz yenə də deyirəm, biz öz dini dəyərlərimizi unutmamalıyıq. Bizim dinimiz, bizim peyğəmbərimiz, təbii ki, Xızır peyğəmbər və Zərdüşt peyğəmbər hər zaman bizə tövsiyə edib və mən bir daha bir şey də sizə göstərmək istəyirəm. Bu təbii ki, Türkiyə türkçəsində yazılan kitablardır və bu kitabda şamanlara aid bir kitabdır. Özgür Baş Elli müəllifliyi ilə yazılan kitabdır. Bu kitabda siz şamanizmin təməlləri haqqında məlumat ala bilərsiniz. Ergün Candanın başqa bir türk müəllifin yazdığı Atalarımızın Gök Tanrı kitabında da Gök Tanrılığın nəzəri və praktiki əsasları haqqında Türkiyə türkçəsində oxuya bilərsiniz. Ümumiyyətlə dostlar, mən elə gəlir ki, biz Rəsulzadə və Atatürkün qurduğu bir cümhuriyyəti qurmaq və onun dövlət maraqlarını, ana yasalarına saygıda bulunmaq və ana yasaya
belə deyək, riayət eləmək hər birimizin müqəddəs borcudur və ona görə də mən Avropa dəyərlərini pisləyən, Avropa dəyərlərini gözdən salan o beyni yuyulmuş manqurtlar, asimilyasiya olmuş türklər, yəni o təbəqə olan türklər bizim qabağımıza çıxa bilməzlər. Çünki onlar biliksiz, savadsız və mənəviyyatsız insanlardır. Baxın, bu gün Ərəb mədəniyyətinin, Fars mədəniyyətinin təsiri altında sinə vururlar, qadınları zorluyurlar, qadınlara sataşırlar, qadınları 14 yaşında evləndirirlər. Yəni onlar Ərəb-Fars mədəniyyətinin təsiri altında, İslam mədəniyyətinin təsiri altında yerirlər. Mən onları bədbəxt və yazıq, manqurt təbəqə sayıram. Ümumiyyətlə, mən başqa dinlərə heç bir zaman aşağılamaq niyyətində olmamışam. Məsələn, xristiyanlar donuz əti yeyirlər və yaxud da müsəlmanlar qoyun əti yeyirlər. Amma onların, baxın, bugün cəmiyyətə verdiyi dəyər nədir? Müstəmləkəçilik, əsarət, türk xalqlarını əsarətdə saxlamaq, türk xalqlarını əzmək, türk xalqlarını zülm eləmək, türk xalqlarını qul eləmək. Bu da onların məqsədi, kölə eləməkdir. Məsələn, İsa Peyğəmbər deyir ki, biz qurtların arasına quzu olaraq göndərilmişik. Yəni, bu özlərini quzu hesab edirlər və yazıq hesab edirlər, kölə hesab edirlər. Bugün Yahudilərin əlində kölədirlər bunlar. Çünki dünyanı bugün Yahudilər idarə edir və faktdır ki, dünyanın ən zəngin insanları, iş adamları, siyasətçilər, iqtisadçılar, hüquqşünaslar hamısı bugün Yahudi nəslindən və Yahudi dininə mənsub insanlardır. Ona görə də onlar həm xristianları, həm müsəlmanları zülm eləyirlər. Bugün görürsünüz ki, Fələstinlərin başına gələnlər və yaxud da İraqda, Suriyada, Livanda baş verənlər, Misirdə baş verənləri gözümüzün önünə gətirək və yer gəlmişkən cənab prezident Misirə səfər eləyib. Misir də bilirsiniz ki, qədim antik mədəniyyətin, antik dünya mədəniyyətinin, hətta türk mədəniyyətinin yayıldığı Mesopotamiya yaylağıdır. Bilirsiniz ki, o bölgələri də uzun illər, əsrlər boyu Osmanlılar və təbii ki, Manqollar və Teymurilər o ölkələri idarə edib və ölkələrdə türk mədəniyyətinin türk törəsini gətirib. Bilirsiniz ki, Əbülfəz Elçi bəy rəhmətlik Tolonoğullar dövləti kitabında məhz Misirdə türk dövlətinin qurulduğunu yazmışdı. Dostlar, əslində dünyada sağlam yaşamaq, sağlam düşüncədə olmaq, sağlam psixologiyada olmaq üçün və həyatda uğur qazanmaq üçün mütləq şərt sağlam intellektual səviyyədə və intellektual bacarığını və mütaliə qabiliyyətini təhsil almaq hüququnu mütləq, seçki hüququnu mütləq insan əldə eləməlidir. Bu gün gəlin görək, türk xalqlarının vəziyyəti nə yerdədir və doğrudan mı onlar Avropa inteqrasiyanın tərəfdarıdır və ya tərəfdarı deyil? Bugün Azərbaycanda insanlardan soruşsan, əhalinin 99% Avropaya inteqrasiya edəcək. Geyimlərinə görə inteqrasiya edəcək, təhsilinə görə inteqrasiya edəcək, yaşamağa görə inteqrasiya edəcək, maaşlara görə inteqrasiya edəcək və yaxud da mədəniyyətə görə inteqrasiya edəcək. Yəni, bugün sağlam düşüncəli, sağlam fikirli insan Avropanı söyməz, Avropanı pisləməz, Avropaya müstəmləkə deməz. Çünki Avropa ölkələrində heç bir zaman öz dilinə, öz mədəniyyətinə, öz tarixinə, öz kökünə bağlanan ölkələri heç vaxt asimilyasiya etməyib. Hindistana baxaq, Pakistana baxaq, Ərəblərə baxaq, Farslara baxaq. Onlar asimilyasiya olublar mı? Və Əlcəzairlilər özləri Ərəbcə danışırlar. Gəlirlər Azərbaycana, Ərəbcə danışırlar. Kimsə onları asimilyasiya edibmi? Edibmi? Kaledoniyalılara baxın. Və biabırçılıq bilirsiniz nədir? Bugün Azərbaycanda bir özümüzü koloniyanın, yəni özümüzü 70 il Rusiyanın koloniyası düşüncəsinə qapılıb, Sovet hakimiyyətini tərifləyən, Sovet filmlərini tərifləyən, Sovet mədəniyyətini tərifləyən bir beyni yuyulmuş manqurt sürüsü, insanların hüquqlarını tapdalayan, insanları rüşvət almağa məhkum eləyən, insanları qohumbazlığa, tayfabazlığa məhkum eləyən Sovet nəsli
Azərbaycanı istismar eləmək, Azərbaycanın hüquqlarını tapdalamaqla məşğuldur. Gənc nəslimiz mətbuat azadlığını istəyir, sərbəst toplaşma azadlığını istəyir, seçki azadlığını istəyir, demokratiyanı istəyir. O insanlara necə zülm edirlər, necə o insanların üzərinə gəlirlər? Bir insan özünə türk dediyinə görə onu təhqir edirlər, söyürlər və bu özü bir ləyaqətsizlik, bir namusluq formuludur. Və bu insanları qınamaq, bunları cəmiyyətdən təzyiq eləmək lazımdır. Bu insanlar Azərbaycana ziyan vururlar, türk xalqlarına ziyan vururlar, türk xalqlarını əzirlər, türk xalqlarına zülm eləyirlər. Və bu rus şovinizmi, baxın, mən bir təlimdə də bunu dedim. Rus filmlərinə baxan insan bic olur. Qərb filmlərinə baxan insan ağıllı olur. Və yaxud da belə deyək də, təəssüflər olsun ki, bəzi hallarda Azərbaycanda çəkilən Sovet filmlərinə baxan insan qorxaq olur. Gözü qıpıq olur və qorxu ilə yaşayır. Bu gün uşaq filmlərimizə baxaq. Sehirli Xalat filmi, Şərəkli Çörək filmi və yaxud da Qərib Cinlər Diyarı filmi və yaxud da deyək ki, bizim Cəbiş müəllim filmi. Bu filmlərə baxan uşaq necə böyüyəcək? Hansı tərbiyənin yiyəsi olacaq? O uşaq gözü qıpıq olacaq, uşaq utancaq olacaq, uşaq qorxaq olacaq. Uşaq vəhşi, agressiv və kriminal aləmə meyilli bir, mən bütün təlimlərdə bunu deyirəm. Uşağa hüquq öyrətmək lazımdır, konstitusiya öyrətmək lazımdır, demokratiyanı öyrətmək lazımdır, azadlığı vermək lazımdır. O azadlığı şüursuzcasına yox, yaradıcılıq azadlığı verilməlidir uşağa. Uşağa intellektual azadlıq verilməlidir. Uşaq öz intellektual bacarığını, öz istedadını nümayiş etdirmək üçün ona heç bir məhdudiyyət qoyulmamalıdır. Balaca uşaqları erkən yaşda psixoloji təzyiqlər edilməməlidir, döyülməməlidir, uşaq döyülməməlidir, uşaq döyülməməlidir. Bu vəhşilikdir, bu vandallıqdır. Uşaq şiddətə məruz qalmamalıdır. 14 yaşında, 15 yaşında uşağı evləndirmək olmaz. Bu vəhşilikdir, bu xəstəlikdir, bu pedofillikdir, bu şuursuzluqdur, bu əxlaqsızlıqdır, ləyaqətsizlikdir. Buna hər cür ad vermək olar. Bugün bütün dünyanın aparıcı psixoloqlarıdır. Azərbaycanda olan psixoloqlar da bunu deyirlər. Biz hara gedirik bundan? Biz bununla da özümüzün milli köklərimizə, milli dəyərlərimizə uzaqlaşırıq. Mən hər zaman cənab prezidentin bir çıxışına hər zaman yüksək dəyər verirəm. Bir mənada ki, həmişə gənclərimizə tövsiyə edir ki, milli mənəvi dəyərlər vacibdir, müasirləşmə vacibdir. Bu gün gənclərimiz savadlı olmalıdır, vətənpərvər olmalıdır. Vətənpərvərlik nəyin üzərində qurulur? Dilimiz, mədəniyyətimiz, tariximiz, folklorumuz, bayramlarımızı unutmamalıyıq. Biz əcdadlarımızın, bizim qurucu babalarımızı, dövlət qurmuş insanlara saygı verməli, saygı duymalıyıq. Bugün dövlətçilikdən danışan insanlar bizə nəyi öyrədirlər? Yaltaqlığı öyrədirlər. Bizə məddaxlığı öyrədirlər, qohumbazlığı öyrədirlər, rüşvəti öyrədirlər. Korrupsiyanı öyrədirlər, korrupsiyanı necə qazanmaq olar, onu öyrədirlər. Bu sovet nəsli, kommunist nəsli bizə o dövlətçiliyi güya təbliğ etmək iddiasında olan insanlar. Şəxsiyyətə pərəstiş öyrədirlər, bütpərəstlik öyrədirlər. Demokratiyanı bizə öyrədənlər nə öyrədirlər? Qara qulluqçuluq, xarici ölkələrdən qrant almaq və yaxud da mənəviyyatsızlıq, əxlaqsızlıq və yaxud da səriştəsizlik, bacarıqsızlıq, qeyri-peşəkarlıq, təcrübəsizlik və təbii ki, məhbusluq. Bunları aşılırlar bizə. Bu insanlara inanmamaq lazımdır. Bu nəsil ikiyüzlüdür. Bu sovet nəsli ikiyüzlüdür. Bir tərəfdən demokratiyadan danışır, bir tərəfdən dövlətçilikdən danışır. Nə öyrədir bizə? Əsarəti öyrədir, müstəmləkəçiliyi öyrədir, yadlığı öyrədir. Müstəmləkə zehniyyətindədir bu insanlar. Və ona görə də bu insanlarla türk birliyi qurmaq olmaz, bu insanlarla Turan qurmaq olmaz. Bu insanlara vətənpərvərlik öyrənmək mümkün deyil. 80-ə yaxın qazimiz intihar elədi. Daşkəsəndə bizim qazimiz intihar elədi. Bəs bunu kim eləyir? Bunu sovet nəsli eləyir. Sovet bayrağının altında yaşayan,
Sovet İttifaqını tərifləyən, Sovet kommunist sistemi tərifləyən, pulsuz təhsili bizim başımıza vuran, pulsuz sanatoriya, nə bilim, yüksək maaş filan, bəsməkan. İndi sual verirəm ki, nə qədər maaş alırdınız? Deyir ki, indiki pulundan 200-300 manat. 200-300 manatla, özə deyir, hamı 200-300 manat alırdı. Bu, hüquqsuz bir bərabərlikdir. Hüquq azadlığı yox idi. İnsanların mülkiyyət azadlığı yox idi. İnsanların sərbəst toplaşma azadlığı yox idi. Bu gün Sovet nəsli hüquqlarımızı verməyən, hüquqlarımızı 70 il əlimizdən alan insanlar bizə nə öyrədə bilər? Öz başınalığı, rüşvətxorluğu, korrupsiyanı bir insan mütləq həbs olunmalıdır. Güya demokratiya uğrunda mübarizə bundan ibarətdir. Dövlətçiliyə xidmət edən insan yaltaq olmalıdır, vəsfəpərəst olmalıdır. Nə bilim, rüşvət almalıdır, rüşvət verməlidir. Bizə bunu aşılayırlar. Gənc nəsilə bunu aşılayırlar. Gəlin özümüzü aldatmayaq. Bu Sovet nəsli, bu Sovet parazitləri, Rusun tulaları, bu insanlardan imtina eləmək lazım. Bu nəsildən imtina eləmək lazımdır. Ailələrdə də bunu görürük. Müəyyən strukturlarda dövlət orqanlarımıza, dövlətçilik, dövlət orqanlarımıza, cənab prezidentimizə bağlı olan dövlət orqanlarımıza sızan bu Rusun tulaları nə ilə məşğul olurlar? Müharibədə iştirak edən qazilərimiz intihara məcbur edirlər və yaxud da qazilərimiz deməli Tətərdə işgəncə görürlər. Kim eləyir bunu? Putin eləyir. Putin əmir verir. Putinin göstərişini eləyirlər bunu. Və bu gün dövlət orqanlarımızın adını ləkələyirlər. Prezidentimizin adını ləkələyirlər. Prezidentimizə xəyanət edirlər. Və bunun adını iqtidar tərəfdarları, yaltaqlar deyirlər ki, nə bilim, bu məbur özbaşınalığıdır. O birisi deyir ki, bu təbii ki, oliqarxiyanın törətdiyidir. Kimi aldadırsınız siz? Müxalifət tərəfdarları, müxalifətçilər. Və təəssüflər olsun ki, bu insanlar Azərbaycan siyasətini, Azərbaycan mədəniyyətini, Azərbaycan məktəblərini zəbt ediblər, işğal ediblər. Sovet nəsli Azərbaycanı işğal edib və bunu açıq deyirəm. Azərbaycan gənclərinin bir dənə sayəsini mənə göstərin ki, söz sahibidir. Asan xidmətdə, abad xidmətdə, dost mərkəzində və yaxud da belə deyək, könüllü layihələrində iştirak edən xeyli sayda savadlı, vətənpərvər gənclərdir. Niyə onlara imkan vermirlər? Niyə onları hansı dövlət orqanlarımızda işləmək istəmirlər? İşləməyini istəmirlər. Axı onlar cənab prezidentimizə bağlıdırlar, cənab prezidentimizi dəstəkləyiblər, cənab prezidentə səs veriblər, cənab prezidenti seçiblər. Parlamentimizi seçiblər, bələdiyyələrimizi seçiblər. Bəli, bu həqiqətdir. Və hansısa bir Sovet Rusiya kəşfiyyatının dili ilə, ritorikası ilə danışmaq lazım deyil. Təyin olunurlar, nə bilim, deyək ki, məmur özbaşınalığı var, nə bilim, oliqarxiya var. Bəsdirin, tiranlar var, nə bilim, bunlar hansısa klana işləyirlər. Bu nə sözdür, bu nə dilə gətirmişsiniz, 5-ci kolondur, nə bilim. Bu Sovet hakimiyyətinin, Sovet bolşeviklərinin, terrorçularının dilinizə gətirdikləri eybəcər sözlərdir. Bugün demokratiya uğrunda mübarizə aparanlara, erməni dəyirmanına su tökən, erməni diasporadan maliyyələşən, nə bilim, ermənipərəst, nə bilim, antimilli ünsür, səriştəsiz, bu sözü kim gətirib dilimizə? Dövlətçiliyə xidmət edən insan, dövlətçilik uğrunda mübarizə aparan insan, dövlətini sevən insan, prezidentini sevən insan, parlamentini sevən insan, bələdiyyəni sevən insan, qanunlara əməl edən insanlara yaltaq deyirlər, aftaba tutan deyirlər. Bu nə eybəcər, bu nə tərbiyəsiz sözlərdir insanların dilinə gətirmişsiniz. Bəsdirin, bəsdirin, yığmışsınız bizi boğaza. Sizin əlinizdən gənclər artıq siyasətdən beziblər, siyasətə qoşulmaq istəmirlər, iyrəndirirsiniz siyasətdən. Və mən bir daha demək istəyirəm, Mustafa Kemal Atatürk'ün çox müdrik sözü var. Amasya Kongresində söylədiyi bir sözü var. Siyasi partiyalar milləti bölər. Milli birliyə möhtacıq. Bugün Azərbaycanda bütün siyasi partiyalar fəaliyyətini dayandırmalıdır. Bugün cənab prezidentə ən sədaqətli orqanlarımız, dövlət orqanlarımız, icra hakimiyyətlərimiz, nazirlərimiz vicdanla, ləyaqətlə, əlbəttə ki, dövlətin qoyduğu qanunlarla xidmət eləyirlərsə, onları saygı duymalıyıq və onlara hörmət eləməliyik.
Bugün bizim asayişimizi, hüquqlarımızı müdafiə eləyən vicdanlı, ləyaqətli Daxili İşlər Naziri əməkdaşlarına, ən başda nazirimiz hörmətli Vilayət Eyvazova buradan təşəkkürlərimizi bildiririk. Bizim canlı yayımlarımızı izləyən dövlət orqanlarımıza təşəkkür edirik. Hər zaman onların dəstəyini, hər zaman qəlbimizdə, ürəyimizdə görürük. Çox təəssüflər olsun ki, bəzən sosial şəbəkələrdə bu həqiqətləri bu formada dilə gətirən insanlar çox təəssüf ki, barmaqla sayılacaq qədərdir. Mənə elə gəlir ki, biz dövlətimizi sevməliyik, vətənimizi sevməliyik, xalqımızı sevməliyik və öz kökümüzə bağlı olmalıyıq. Bir daha hər bizə təşəkkür edən Tanrı kökü qorusun. Qarşıdan gələn Milli Qurtuluş Günü münasibətilə və silahlı qüvvələrimizin yaranması münasibətilə səmimi qəlbdən təbrik edirəm. Tanrı kökü qorusun.